Bəzi insanların danışığı, mövzusu Allahdır, amma dəvəti Allah deyil. Dəvəti Allah deyil. Allahdan danışır, Allaha aparmır. Mövzusu Allahdır, amma Allaha dəvət eləmir. Bəs neynir? Sadəcə olaraq, Allah onun üçün bir körpüdür. Öz məqsədinə çatmaq üçün. Öz məqsədinə çatmaq üçün. Misal, Muaviyyə. Məktubları Allahla başlayır, təqva ilə bitir. Məktubların hamısı, oxuya bilərsiniz. Allahın adı ilə başlayır, təqva ilə bitir. İlahi təqvaya dəvət edirəm, deyir. Mövzusu Allahdır, amma Allaha dəvət eləmir. Bəs neynir? Sadəcə olaraq, Allah onun üçün bir körpüdür. Öz məqsədinə çatmaq üçün. Bir məqsədi var, Allahı körp eləyib. Allah da ona görə danışır ki, öz məqsədinə çatsın. Şəxsi fikirlərini geçsin, çatsın. İnsanlar aparsın. Belə bir qeyd yazmışam. Muaviyyə qarşı tərəfin, yəni insanların ülvi istəklərini öz mənfur, hilə dolu məqsədinə vasitə edir. O, belə bir cümlə. Belə qeyd eləyə bilərsiniz inşallah. Bir də deyirəm. Muaviyyə qarşı tərəfin ülvi istəklərindən istifadə edir. Allah olan sevgilərindən istifadə edir. Öz mənfur, hilə dolu məqsədinə vasitə edir. Yəni, çox rahat şəkildə Allah hədəf olmaqdansa vasitəyə çevrilib. Muaviyyə Allahı vasitə edib, körpü eləyib öz istəklərinə. Çox sadə. Allahdan danışır özünü çatdırmaq üçün. Özünə dəvət edir. İmamda isə əksinə. İmam özünü vasitə edib. Yaradan məqsəddir. İmam özünü vasitə edib. Yaradan məqsəddir. Bütün səyi, çalışması, zehni, fikri, hər nə edirsə bir şey var. İnsanları Allaha qoşdursun. Allah hədəfdir. Yəni, Allahın istəyini düşünür İmam Hüseyn. Allahın istəyini həyata keçirmək üçün hər şey edir və hər şeylə keçirir. Allahın istəyi üçün. Ona görə rəziyyətə mərziyyə. Həm Allahdan razıdır, həm Allahın rizayətini güdür, həm Rəbb ondan razıdır. Özü körpüdür. Əziz qardaşım, Elşən Xəzərin bir şeiri var. Oradan bir neçə beyt götürmüşəm. Çox xoşuma gəlib. Elə burada istəyirəm deyim. Cismi canım sən veribsən. İxtiyarım səndədir. Mən kiməm ki? Gəlsə səndən hər nə var qəm razıyam. Sən verən hər dərdüqəm baldan şirindir aşiqə. Etməsən də dərdimə, etsən də məlhəm, razıyam. Mən olum bir körpü, keçsin hamı məndən cənnətə. Bu cümlə. Mən olum körpü, keçsin hamı məndən cənnətə. Min müsibətlər, əziyyətlər də çəksəm, razıyam. Razıyam mən körp olum? Razıyam. Həzrət İmam Səccadın bir sözü var. Birisi cümlə deyim sizə imamlar haqqında, imamət haqqında deyir. Nəhnu əbvabullah. Biz Allahın qapılarıyıq. Allah Quranda nə deyir? Evə qapıdan daxil olun. Yəni, Allaha gedən yol bizdən geçir. Nəhnu əbvabullah. Biz Allah qapılarıyıq. Allaha gedmək istəyənizə başqa qapardan hara axtarırsan? O, oradan keçərlər. Davam edeyim. Hacının sözü eyni ilə. Hədisdir. Nəhnu siratul müstəqim. Biz siratın özüyük. Biz siratın özüyük. Yolun özüyük. Nəhnu
aybetu ilmihi. Biz Allah'ın elm deryasıyıq. Nahnu teracimetu vahyihi. Biz vahyin şerhçisiyik. Vahyin şerhçisiyik. Yani vahyi biz size şerh eləyə bilərik. Gəlin soruşun bizə. Soruşun bizdən bu ayə nə zaman nazil oldu? Harda nazil oldu? Niyə nazil oldu? Kim üçün nazil oldu? Bu ayənin mənası nədir? Batini nədir? Həqiqəti nədir? Açaq sözə. Bizi şərhçi. Bizi qoymuşsunuz kənarda. Elə Qurandan da ona görə uzaq düşmüşsünüz. Nəhnu ərkanu tevhidihi. Biz tevhidin sütunlarıyıq. Yəni vilayət. Tevhidin sütunu nə mənada? Vilayəti götürsən, tevhidi aradan apararlar. Vilayət tevhidi qoruyur. Canın sipər edir. Nəhnu mavdiu sirrihi. Biz Allahın sirləriyik. Allahın sirləri bizdə qərar tutur.